Bildiyiniz kimi dostlar, San Diego'dayıq, Kaliforniyada və ancaq rus, gürcü, türk belə restoranları kəşf edirik, həm də yeməklərinin dadına baxırıq. Bu gün isə gəldiyimiz restoran Pomegranate-dir. Birazdan çəkib göstərəcəm və divarlarında yazılar var. Yazılar arasında kim nə istəyirsə buranın deməli müştərilərindən divara yaza bilir. Onlardan biri də diqqətimizi çəkdi. Artsaq sözü. İndi biz də ofisiantdan ruçka istəmişik. Biz də öz bildiyimizi bundan başqa həqiqi doğruları həmin o divara yazacağıq. Həmin bu Pomegranate restoranı buradır. Yeməklərini daddıq, söz ola bilməz. Bu isə divardakı həmin o yazıdır. Bütün müştərilər istədiyi sözü filan yazırlar. Amma bunlar burada da dic dayanmır. Artsaq sözünü yazıblar. Biz də sifarişlərimizi verdik və marker istədik. Deməli ofisiantdan və başladıq faktları və həqiqətləri divara yazmağa. Harda oluruqsa olaq, bütün dünya bunu bilməlidir ki, Qarabağ Azərbaycandır və bizim də həqiqətimiz budur.